Hücrü istəyirlər öldürsünlər, Əlinin eşqi yolundaydı. Deyir ki, qılıncı itiləyib saxlayıblar başının üstündə. Deyib ki, bir kəlmə denən ki, Əli səhvdir, yanlışdır, bir kəlmə. Vəssalam, get rahatsan. Dedi, and olsun Allaha, qılınclar, iti qılınclar daha şirindir mənim üçün bu sözü deməkdir. Mən niyə görə bu sözü deməliyəm? Dedi, icazə verin, sadəcə bizə xahişim var. İki xahişim var sizdən, iki xahişim. Bir, icazə verin namaz qılın. Qılınclar hazırdır başını kəsməyə. Dedilər, hə, ol, qıl. Qıldın namazını, ömrünün axırıncı namazıdır da. Namazını bitirdi ki, Allah and olsun deməsəydi ki, ölümdən qorxur, namazımı çox uzadardım. Başqa keyfiyyətdə namazdır. Bu məşuqla görüş astanasında olan son münacatdır. Hicranın son dəqiqələridir. Adam istəyir ki, yaxşı hazırlaşsın. İkinci xahişim budur. Məni də oğlumu da öldürəcəksiniz. Oğlumu məndən qabaq. Onlar deyirlər, bizə nə fərqi? Yazırlar tarixdə ki, oğlunun başını kəsdilər, başı dirilənə getdi, düşdü şükür səcdəsinə ki, ilahi mən çox nigaran idim ki, görəsən oğlumun axırı necə olacaq. Şükür ki, gördüm gözümlə, Əlinin eşqi ilə dünyadan köçdü. Mən bundan nigaran idim ki, birdən məni öldürərlər, o yoldan dönər. Ondan sonra şükür səcdəsi elədi, başını kəsdilər, şəhadətə çatdı. Və bu ağıllı adamdır, bu fanatik deyil. Bunun adını aşiq də qoy, aşiq deyil şübhəsiz, amma ağıllı aşiqdir. Ağılla hesablasın, görsən bu qazandı. Şəhidlər bax bu şəkildə insanlardan ağılları ilə fərqlənirdilər. Çox baş ağrısı verdim. Ağıl çox dəyərli mövzudur, zəncirvari bir-birinə bağlıdır deyə bir mövzu digərini gətirir deyə biraz bəzən haşiyə çıxmalı oluruq. Allah ağlımızı əlimizdən almasın inşallah. Allahümmə inna nəsəlükə.